Astara Gömrük İdarəsi əməkdaşlarının həyata keçirdiyi tədbirlər nəticəsində ölkə ərazisindən transit keçməklə İrandan Rusiyaya alma aparan daha bir nəqliyyat vasitəsindən külli miqdarda narkotik vasitə aşkar olunub. İdarənin Cənub Astara Gömrük postunun idxal nəzarət xəttinə daxil olan nəqliyyat vasitəsinə stasionar rentgen qurğusu vasitəsilə gömrük baxışı keçirilib. Nəqliyyat vasitəsinin qoşqusunun təsvirlərində şübhəli cizgilər müşahidə olunduğundan yük kinoloji xidmət itinin tətbiqi ilə yoxlamaya cəlb olunub. Yoxlama zamanı xidmət itin reaksiyasına əsasən 2 paletdəki 35 yeşikdən alma yükünün altında gömrük nəzarətindən gizlədən falqaya bükülmüş 4 bucaqlı formalı xalis çəkisi 36 kilogram 20 qram olan narkotik vasitə marixuana aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.